Digər təxribat xarakterli addımlardan biri də qədim Azərbaycan şəhəri bizim mədəni paytaxtımız olan Şuşada qanunsuz xunta rejiminin, keçmiş Dağlıq Qarabağ rejiminin başçısının and içmə mərasiminin keçirilməsi idi. Bu, Azərbaycan xalqına qarşı təhqir idi. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev martın 31-də Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasının video konferans formatında qeyri-formal zirvə görüşündə çıxışı zamanı deyib. Bütün bu addımlar göstərirdi ki, Ermənistan bizi təxribata çəkir, bizdən sərt reaksiya gözləyir və ondan sonra da günahı bizim üstümüzə yıxıb yenə də məsələni daha 30 il uzatmaq istəyir. Biz təxribata uymadıq, biz özümüzü təmkinlə apardıq, beynəlxalq hüququn bütün norma və prinsiplərinə uyğun şəkildə apardıq və belə olan halda Ermənistan keçən ilin yayında bizə qarşı hərbi təxribat törətdi. Ermənistan hərbi birləşmələri bizim sərhədlərimizi keçməyə cəhd göstərdi. Bir neçə hərbiçimiz həlak oldu. Biz onlara layiqli cavab verdik və onları geri oturtduq. Ancaq biz Ermənistan-Azərbaycan dövlət sərhədini keçmədik. Bir neçə gün davam edən hərbi toqquşma dayandı, çünki bizim Ermənistan ərazisində müharibə aparmaq niyyətimiz yox idi. Halbuki istəsəydik, rahatlıqla Ermənistan ərazisinə daxil ola bilərdik. Ondan bir ay keçəndən sonra avqust ayında yeni bir təxribat törədildi və Azərbaycana diversiya qrupu göndərildi. Diversiya qrupunun rəhbəri saxlanıldı və ifadə verdi ki, terror aktları keçirmək üçün Azərbaycana göndərilib və bu növbəti təxribat idi. Noyabrın 9-undan 10-una keçən gecə Azərbaycan və Rusiya prezidentləri Ermənistanın baş naziri bəyanatı imzalayıblar. Bu bəyanat əsasında bizim digər rayonlarımız artıq siyasi yollarla Azərbaycana qaytarıldı. Beləliklə, məsələ hərbi siyasi yollarla həll olundu. Artıq tam əminliklə demək olar ki, Dağlıq Qarabağ məsələsi, Dağlıq Qarabağ münaqişəsi öz həllini tapmışdı. Dağlıq Qarabağ adında hazırda hər hansı bir ərazi vahidi yoxdur. Azərbaycan bu məsələni həll edib, tarixi zəfər əldə edib və dağıdılmış ərazilərdə bərpa işləri başlayıb. İlham Əliyev bildirib.